Ələkbər Rafoğlu dedik biraz əvvəl dedi ki, bəs artıq bayram edilir ki, Türkiyə yaşlı işıq yandırıb və yəni mane olmayacaq və s. Ola bilsin ki, pərdə arxası hansısa bizə məlum olmayan razılaşmalar vardır. Mayr halda Türkiyə parlamentində kim bunun əleyhinə çıxacaqdır? Elə yəqin ki, hakimiyyətin partiyası. Amma digər tərəfdən bugün sən 73 terrorçu istəyirsən və məlum olur ki, onların böyük əksəriyyəti vətəndaş fəal, cəmiyyəti fəalıdır, nə bilim, jurnalistdir, baş redaktordur və s. Bunun özünün də axı ölkənin imicinə vurmuş olduğu bir ziyan vardır. Burada bəzi izləyicilərimiz yazırlar ki, siyasət elə də belə də olur. Xeyr, əslə belə deyildir. Siz bugün körpü qurmaq istəyirsiniz. Ən böyük dəyər dostluqdur. Sən bugün dost qazanmaq əvəzinə təsəvvür edin nə qədər İsveçin əhalisi var, nə qədər Finlandiyanın əhalisi var. Bu barədə danışanlar var ki, ümumiyyətlə, bütün dünya bunu izləyir ki, yaxşı, nə ilə qutardı bu qarşı durma, Türkiyənin NATO-nun qarşı durması? Məlum oldu ki, 73 terrorçu istəyir. Kimdir bu terrorçular? Açırsan, bugün CNN-də bir gözəl məqalə çap olunub ki, bu jurnalistlər nəyə görə Türkiyədə Erdoğan hakimiyyəti onları terrorçu adlandırıb? Yəni, bu həqiqətən bir abırçılıqdır. Orada yazır ki, bəs Zaman qəzetinin baş redaktorudur, prezidenti tənqid etdiyinə görə o da ona, nə bilim, filan vaxtı, filan tarixdə, filan məqalə yazır. Buna görə buna məhkəmə açılıb və s. Yəni, bilirsin, bütün bunlar, bütün bu çirkinliklər bugün üzə çıxır. Mən əminəm ki, onlara qarşı bu pərdə arxası onsuz da mübarizə gedirdi. Türkiyə onların deportasiyasına nail olmağa çalışır. Necə ki, Azərbaycan çalışır. Eynən bax, Azərbaycan da paralel iş görürlər. Baş prokurorlu bu ölkələrə müraciət edir ki, onun ekstradisiyasına nail olsun. Siz xatırlırsınız, bir iki il əvvəl idi. Baş prokuror bəyanat verdi ki, biz müraciət etmişik qərb ölkələrinə 23 nəfərin geri ekstradisi olunması üçün. Əvvəla onların heç birisi ekstradisi olunmadı. Gəl ondan başlayaq. İndi deyəsən, Rusiyadan, Ukraynadan oldu. Bu aydın məsələdir. Bunlar da özləri rejim ölkələrdir. Mən Ukrayna üçün də bugün rejim dedim, amma bəli, Ukraynada da rejim də olmasa, amma hər halda insan hüquqları sahəsində, ələ xüsusda məhkəmə sahəsində əlbəttə böyük ciddi problemləri vardır. Ona görə onları bugün dərhal qəbul etmirlər Avropaya ki, məhkəmə sistemində sən gərək islahatlar aparasan. Amma baxın, o 23 nəfərin neçəsi qaytarıldı, niyə qaytarılmadı, nə deyir bu ölkə haqqında? Deməli, sən sui-istifadə edirsən Interpolun qırmızı xəttindən, terrorçular qalır bir tərəfdə, sən tənqidçilərini verirsən Interpol xətti ilə axtarışa və s. Ona görə də bilirsiniz, məhkəmə sistemi, bugün Türkiyənin məhkəmə sistemi çox tənqid olunur. Minlərlə adam, həkim, hüquqşünas, tələbə, professor, ziyalı, hansısa çevriliş, nə bilim, əslində isə tənqidinə görə, bəlkə də mənsubiyyətinə görə, hansısa bir qrupa mənsubiyyətinə görə şərlənib, böhtan atılıb və həbsxanaları doldurub. Və Türkiyə doğrudanmı ümid edir ki, İsveç və Finlandiyada da eyni vəziyyət olacaq? Sən prezidentin, baş nazirin sənə nə qədər desə də, məhkəmə məhkəmədir, məhkəmə öz bildiyini edəcəkdir və etməlidir də. Hüquq sistemi müstəqil olmalıdır. Məhkəmə özü hakimiyyət olmalıdır. O, siyasi sifariş yerinə yetirməməlidir. İsveçin Finlandiya məhkəməsi Azərbaycan məhkəməsi deyil ki. Baxın, üzr istəyirəm ifadəmə görə, prezidentin altına yatan hakimlər. Mən çox üzr istəyirəm bu ifadəni işlətdiyimə görə, amma bunlar fahişədirlər, bunlar hakim deyirlər, yaxud hakim fahişə, yaxud fahişə hakimdirlər. İlham Əli Əliyevi 3 dəfə həbs kəsən bu hakimlər haqqında başqa hansı söz demək olar? Evdə arvad uşaq elə bilir ki, ata işə gedir, nə bilim, mantiyasını geyinəcək, ay nə bilim, hakimdir, hörmətdir, hörmətdir. Bu adam bu fahişəliklə məşğuldur. Sən əgər o məhkəmə hökmünü çıxarırsansa ki, bir kəs, fərq etməz kimdir, bir kəs, bir insan öz sözünə görə sən onu həbsə göndərəcəksən, sən fahişəsən, çünki bunu İlham Əliyev istəyir və sən də öz könüllü surətdə onun altına yatırsan, uzanmış olursan. İndi Türkiyə bunu dedi, bax, mən NATO qoy, bıraxmayacağım bu ölkə. Əslində, bu kənardan həqiqətən çox çirkin görünür. Nə olsun ki, qardaş ölkədir, biz həqiqəti deməliyik. Çox eybəcər görsənir bu. Sən öz tənqidçiləri ölkəyə gətirmək üçün NATO-dan bəhanəsindən istifadə edirsən. Sən deməli, dünyada FETÖ-çüləri, FETÖ-çü adlandırdığın adamları ölkəyə gətirə bilmirsən.
illərlə etdiyin sənin bu çağırışlar, bu müraciətlər cavabsız qalır. Sənə deyirlər ki, məhkəmə nə qərar versə o da olacaq. Məhkəmələr də müstəqildir. Onlar araşdırırlar, baxırlar, görürlər ki, bu adamların bir günahı yoxdur. Fikrinə görə, sözünə görə, mənsubiyyətinə görə bu adamlar siyasi əslində məhbuslardır, yaxud siyasi repressiyalara məruz qalan adamlardır. Və bugün NATO-nun məsələsi, bugün ölkələr Rusiyada müdafiə olunmaq istəyir. Qorxurlar ki, Rusiya Ukraynanın başına gətirdiyini onun ölkəsinə gətirər. Və 10 illərlə neytral qalan Finlandiya və İsveç NATO-ya müraciət edir. Məlum olur ki, Türkiyə hakimiyyəti burada FETÖ-çuların davasını aparır. O FETÖ-çuları ki, o heç yerdə bundan əvvəl sübut edə bilmirdi ki, onlar doğrudan da ölkəsinə təhvil verilməlidir. Kim istəyir məndən incitsin, yazın burada tənqidi özü və s. Mən şəxsən hesab edirəm ki, bu eybəcərlikdir. Bu Türkiyəyə dost qazandırmır, bunları etməməlisən. Nə olsun ki, sən alış-veriş edəcəksən, bunun əvəzinə, nə bilim, təyyarı alacaqsan, harası görüş alacaqsan və s. Bu ümumən bəs o ölkələrdə yaşayan əhali, oradakı jurnalistlər, bax mənim ki, mən bu barədə bu cündə düşünürəmsə, onlar da eyni şeyləri yazırlar. Bəs necə olur sən PKK, PKK deyirsən, özündə gerirsən Azərbaycanda PKK hökumətinin dayağını, atası bunun memarıdır, onun əlini sıxırsan, ona qardaş deyirsən. Bəs bu necə ikili standartdır? İndi qardaş olanda sən bunları unudacaqsan və görməyəcəksən. Bilsin, ona görə mən yenə qayıdıram o məsələyə ki, məhkəmələr nəyə görə vacibdir ki, azad olsun, müstəqil olsun? Nəyə görə məhkəmə olan yerdə həqiqətən də demokratiya var? Təkcə ona görə yox ki, sən Əli Əliyevləri həbsə ata bilmirsən. 172 gündür ki, bugün Əli Əliyev həbsxanadadır. Siz təsəvvür edirsiniz, 172 gün. Günahsız bir adamın, bir alimin, bir pedagogun həbsxanada olması nə deməkdir? Mənim başqalarına da ürəyim yanır. O qədər bizdə məhbəsdə pul verə bilməyib, şərlənib həbsə atılanlarımız var ki, amma hər halda Əli Əliyev bizim gözümüzün qabağında baş verdi. Elə burada, bu kanalda baş verdi də. İlham Əliyev bu kanala baxdığı üçün baş verdi də. O baxırdı, əsəbləşirdi, Osman qıza heç nə edə bilmirdi. Amma Əli Əliyevi həbsə atdı. Nəyə görə? Çünki adam danışırdı. Həqiqəti danışırdı. Sizin gözünüzü açırdı. Sən bunu atacaqsan həbsə. Mənim özüm üçün, əslində bugün biz terrorçu mövzusudur. Mənim terrorçu olmağımla bağlı nə qədər məktublar olub, nə qədər pullar sərf olunub. Nəticəsi oldu mu? Yox. Əksinə bugünləri transmilli cinayətlərdə adı keçir Azərbaycan. Geri gəlmişkən Türkiyənin də çox ağrılı bir həqiqətdir bu. Səudiyyə Ərəbistanı hara, Türkmənistan hara, Azərbaycan onun yanında. Bugün Belarusiya qarşı dünyada nə qədər yeni sanksiyalar imzalandı. Belarusiya qarşı, heç Belarus bugün iştirak etmir güya müharibədə, qorxusundan gedib kənara çəkilib. Amma iştirak etdiyi məsələlər vardır. Mən Azərbaycan mətbuatından çox yaxşı bir yazıya bugün rast gəldim. Sultan Laçın, tanımıram, ancaq imzasına rast gəldim. Maraqlı, doğrudan da həqiqəti yazan, əks etdirən bir yazıdır. Və adam yazır ki, deyir, SSR-nin bərpa olunması Azərbaycandan başlanır. Bu həqiqətən belə ola bilir. Biz düşünürük ki, SSR-nin bərpası Ukraynadan olacaq, yaxud Belarusdan olacaq, bugün yenə birləşməkdən danışıb Putin. Amma əslində, real Azərbaycandan başlayır. Nəyə görə? Çünki Azərbaycanda bugün müqavimət yoxdur, etiraz yoxdur, adamların heç xəbəri yoxdur ki, nə baş verir. Mən biraz əvvəl çox vacib bir sual verdim. Rauf Arif Mirqədirov deyir ki, yox, bu sual belə qərəzlidir, bu sualı vermək olmaz. Mən təkrar etmək istəyirəm bu sualımı. Bu çox vacib bir sualdır. Bütün dünya Rusiyanı küncə sıxmağa çalışdığı bir vaxtda Azərbaycan birbaşa olaraq Rusiyanın faydalandığı bu layihəyə nəyə görə getməlidir? Nəyə görə orada iştirak edir? Nəyə görə ora sərmayə yatırmalıdır? Biz bu bizim 30 il ərzində yaratmış olduğumuz enerji layihələrinin üstünə xətt çəkməkdir. Nəyə görə bu enerji layihələri 30 ildir ki, inkişaf etdirilir? Bakı Tbilisi, Ceyhan olsun, başqaları olsun. Çünki bu layihələr Azərbaycanın suverenliyinin inkişaf etdirilməsi, möhkəmləndirilməsi yönəlmiş layihələr idi. Bu təsadüf deyildi ki, Qərb
bu layihələrin reallaşmasında vacib qüvvə idi. Nə olsun ki, Heydər Əliyev sinəsinə vururdu ki, mən qazandım əsrin müqabiləsini. Sən dünyasında onu qazana bilməyəcəksin. Əgər bunu Amerika, biz Amerika nəyə görə nümayəndəsi oradaydı imzalanmada? Böyük Britaniya orada iştirak etməsəydi. Çünki söhbət ondan gedirdi ki, Azərbaycan Sovet İttifaqından ayrılmışdı. Və bu müstəqilliyi qoruyub saxlamaq lazımdır. Elə etmək lazım ki, Azərbaycanın əsas gəlir mənbəyi yenə də Rusiyanın əlində olmasın. Çünki Rusiyanın əlində olacaqsa, onun diktəsi olacaqdır. Rusiya yenə bu ölkələrə öz iradəsini yedirdəcəkdir. Yenə istədiyi zaman kran kimi açacaq, istədiyi kimi bağlayacaq. Yenə ölkədə siyasi məhbuslar olacaq və s. Ona görə Azərbaycanı Rusiyanın işğalından kənarda saxlaşdırmaq üçün qərb bu enerji, şərq-qərb yaxud qərb-şərq enerji layihəsinə dəstək oldular. Sən 30 il sonra bugün gedirsən yenə Rusiyanın qucağına. Rusiya, baxın, kəmərə baxın, dəhlizə baxın. Rusiya, Azərbaycan, İran, Hindistan. Siz mənə deyiniz, bu ölkələrdən keçməsi, bax, belə bir dəhlizdən Azərbaycan nə qazanır? Rusiya düşmənimiz bizim əleyhimizə, İran bizim əleyhimizə, birbaşa silahlandırırdı Ermənistanı, Rusiya kimi, Rusiya da birbaşa silahlandırırdı Ermənistanı və Hindistan. Hindistan da Ermənistanın partnerudur, İranın müttəfiqidir. Biz nəyə görə bu ölkələrin faydalandığı, qazandığı layihələrə getməliyik? Biz qardaş Türkiyəni kənarlaşdırmış oluruq. Bəli, Türkiyə də orada nədənsə, necəsə, onun da ölkəsinə nələrsə gələcək, qazanacaq və s. Sən elə Türkiyənin ərazisindən keçən Şərq-Qərb layihəsini dəstəklə də. Sən niyə görə getməlisən Rusiyanın layihəsinə? Və bilirsinizmi, burada mən əminəm ki, Azərbaycanda xeyli politoloqlar vardır ki, bugün tərifləyəcəklər də bunu, diversifikasiya, çeşidlilik lazımdır və s. Lazımdır, bəli. Amma indi heç hənanın yeridir mi? İndi dünya Rusiyanı təkləşdirməyə çalışır. İstəyir onun küncə sıxsın, istəyir onun vasitəsi olmasın, pulu olmasın. Bu sanksiyaların ideyası nədən ibarətdir? Məsələn, Rusiyanın qızıl importu üzərində, Rusiyadan qızıl importu üzərində qadağan elan olundu. Əslində, çox qızıl da deyil. Yəni, onsuz da Hindistan alır da. Hindistan alırsa Rusiya qızılını, Rusiyanın keyfi deyil ki, ona başqa market də lazım deyil. Ən çox bugün qızıl, nə bilim, cəvahirətdən, sırğa və s. kim istifadə edir? Hindistandır da. O, ən böyük bazar da elə oradır. Amma sən bunu edirsən ki, əlavə rıçaqdır. Yəni, hansısa o bazar, bax, ondan hansısa gəlir azalsın, onun gücü azalsın ki, o raketlərə pul sərf eləyə bilməsin. Bu raketlərdən bizim üçün də var. Bu raketlər Ukrayna atıldığı kimi bizim də başımıza atılıb. Bizim Şuşamızda çıxıb o İskəndər M raketi. Bizdə Bakının ətrafına atılıb. Bəs Gəncəmizə atılıb. Biz nəyə görə biz onun yeni raketlər istehsal edə bilməsi, yeni raket ata bilməsini mümkün etməliyik? Bu pul ona gedir də. Sən əksinə çalışmalısan ki, sənə qarşı aqressiv olan, sənə qarşı raket atan, sənin düşməni silandıran ölkə zəifləsin, taqətdən düşsün. Sən əlindən gələn etməməlisən ki, o daha da güclənsin. Bax, ona görə mən bu layihə ilə bağlı biraz əvvəl qaldırdığım sualları qaldırdım. Biz bu sualları qaldırmalıyıq, bunlar legitim məntiqi suallardır. Çünki görürsün ki, onlar heç nə demirlər. Heç nə. Adam heç bir sizə hesabat vermir. Gedir Xəzər samitinə qayıdır, heç nə demir. Biz oradan, buradan nəsə öyrənirik, təxmin, birləşdiririk nöqtələri. Məlum olur ki, bunlar bunun üzərində işləyirlər. İndi İrandadır. Nəyin müzakirəsi gedir? Sən heç mi deməli deyilsən öz ölkənə, öz əhalinə ki, bax, mən bunu müzakirə edirəm. Və bilirsiniz mi, ən dəhşətlisi odur ki, yenə də beyinləri yummaq üçün necə ki, İlhamın başını aldadırlar. Onlar da gəlib sizin başınıza aldadacaqlar. Bax, sizə deyəcəklər ki, biz Zəngəzur koridoru reallaşır, artıq başlıqlarda siz bunu görəcəksiniz. Az qalır, biraz da gedirik, biraz da dözürük, işğalın ərazisi işğaldan azad edəcəyik və s. Yenə şəhid verəcəyik və nəticədə isə ayılıb görəcəyik ki, elə 2020-ci ilin noyabrında 9-unda baş verəndir.
o qədər əhval ruhiyyəsindən gedirsən, az qalıb, udursan, qələbəyə bu qədər yaxınlıq, sonra ayılıb görürsən ki, ay qalım, nəyi biz utduq? Əksinə, Rusiya sən de facto təhvil vermiş oldun Qarabağa. Fərqi nədir ki, bugün agresor kimdir? Əvvəl Ermənistanın işğalındaydı Qarabağ, bugün Rusiyanın işğalındadır Qarabağ. Ona görə işğalçının oyunları, işğalçının libas dəyişməsi, hər dəfə təzə bir şey ad altında. Bundan sən uzaq durmalısan. Bizim məqsədimiz bundan yox olmalıdır. Nəyə görə sən getməlisən bugün onun yanına? Nəyə görə səninlə görüşməlidir bugün Putin? Nə ağıllı təkliflər verib İlham Əliyev Putinə ki, tərifləyir onu. Biz yaxşı təkliflər işitdik, onun üzərində düşünəcəyik. Bizim düşmənimiz, bizim agresorumuz, Qarabağımızı işğal etmiş bir ölkə, sən ona hansı yaxşı təklif verə bilərsən? Sənin verə biləcəyin yeganə yaxşı cavab onunla görüşə getməməkdir, onunla əl sıxmamaqdır, onun layihələrində iştirak etməməkdir. Sən nəyə görə bugün onun əsas qüvvə olduğu, ən əsas beneficiary, ən çox faydalanan Rusiya olan layihəyə sən bugün sərmayə yatırmalısan? Biraz əvvəl Rauf Mirqadırov mənə sual verdi ki, məgər Almaniya qoşulub bu enerji embargolarına? Baxın, bəli, Avropanın içərisində çox parçalanmalar var. Demokratik ölkə hökumətlərin belə dilemması da var. Adamları hesablayırlar. Biz buna xeyir götürəcəksə, biz istəmirik sən, mənim seçicim məndən üz döndərsin, mən sabah yenidən seçkiyə getməliyəm. Amma bir var ki, sən illər öncə tikilmiş kəmərlərdən danışırsan. Nord Stream 1, Nord Stream 2, o bugün tikilmir ki, o sabah tikilməyəcək, o artıq hazırdır, istismara verilən bir kəmərdir və sən qət təzə bir kəmərdən imtina etmək əlbəttə ki, daha çətindir. Sən bugün yeni milyonlar, yeni milyardlar sərf edəcəksən, qazanan isə yenə də sənə dost olmayan ölkələr olacaq. Bilirsinizmə, dünyada vəziyyət dəyişir. NATO-da platformasına həmişə Rusiya strateji partnör gedirdi. Bugün ilk dəfədir ki, Madrid samitində qərar alındı ki, biz Rusiyanı bizə bir nömrəli təhlükə adlandırırıq. Bir nömrəli təhlükə, bizim təhlükəsizliyimizə olan ən böyük təhlükə. Bunu biz də etməliyik. Yaxşı edə bilmirik, yaxşı qorxursan, yaxşı sən orada şirkətlərin var, sən orada pullarıma, bütün pullarını oraya yatırtmısan, başa düşürük. Amma heç olmasa bunu əməldə etməlisən. Bu heç olmasa bundan sonra yeni yatırımlar etməməlisən. Mən həqiqətən başa düşmürəm, Putin də, Əliyev də tərifləyirlər ki, bizim ticarət dövriyyəmiz artır. Onda bunun mənası nə oldu? Sən sanksiyaları bir tərəfdən qoşulmursan, digər tərəfdən də ticarət dövriyyəsini artırırsan, xeyr ola, nəyə görə artırmalısan? Sən heç Rusiyadakı Azərbaycan vətəndaşlarını öz ölkənə buraxmırsan, sərhədləri bağlayırsan. Sən gedirsən, Türkiyənin İranları sərhədini bağlayırsan. Yəni, bu Azərbaycanın izolasiyasıdır. Mən təəccüblənmərəm sabah, istər Naxçıvanda, istər ki, digər sərhədlərimizdə Rus sərhədçiləri peyda olsunlar. Siz təəccüblənərsiniz. Biz Ermənistanda bu baş verdi də. Azərbaycanı Ermənistanın üstünə qaldırdılar. Orada erməni əskərlərinin, sərhədçilərinin sayı artdı. Üç bazı nə zaman yarandı? Biri müharibədən sonra, biri birinci Qarabağ müharibəsində, ikincisi ikinci Qarabağ müharibəsində və daha sonra təxribatlar nəticəsində. Deməli, sən Rusiya təxribata başlayır, nəticədə sənin sərhədlərinə Rusiya sərhədçiləri düzülür. Və ona görə mən qayıdıram biraz əvvəl o Sultan Laçının yazısına, mən başlıq çox bəyəndim o başlığı ki, SSR-nin bərpası Azərbaycandan başlanır. SSR-nin bərpası nə Ukraynadan, nə Belarusdan başlamır. Çünki Ukraynada xalq başına raketlər atılsa da mübarizə aparır, deyir ki, mən azad olacam, mən suveren olacam. Belarusda nə qədər Lukashenko quruğu qapı arxasında qalsa, amma görürsün ki, getmir, axırıncı məqamda geri çəkilir. Ona görə Belarusu gətirə bilmir, birləşdirə bilmir Rusiyaya Putin. Amma Azərbaycanda qapı arxası çox təhlükəli proseslər gedir və kiminlə bizə düşmən olan ölkə ilə, bizim ərazimizin bir hissəsini işğalda saxlayan və dünya üçün bir nömrəli təhlükə təşkil edən aqressor Rusiya ilə.